Başı vaxtı ilə təxminən 11:00-da Azərbaycan Prezidentinin, Avropa İttifaqının Prezidenti Şarl Mişellə görüşü başladı. Görüş təxminən saat yarım davam edəcək və 12:30-da proqram əsasən bitməsi nəzərdə tutulur. Şübhəsiz Azərbaycan ilə Avropa İttifaqı arasında müzakirə gündəliyi olduqca genişdir. Cənub qaz dəhlizi və onun sonuncu segmenti TAP-ın şaxələndirilməsi, Avropanın enerji təhlükəsizliyində Azərbaycanın artan rolu və bu istiqamətdə perspektivlər müzakirə olunur yəqin ki bu görüşdə və bugünün əsas müzakirə məsələlərindən biri günün ikinci yarısında Azərbaycan Prezidentinin, Avropa İttifaqının Prezidenti və Ermənistan Baş Naziri ilə üç tərəfli görüşü olacaq. Ümid edək ki, Ermənistan nəhayət sülhə doğru gedən yolu minalamaqdan əl çəkəcək və Brüsseldə mühüm razılaşma əldə olunacaq.